Azərbaycan Xarici İşlər Nazirliyində 8 noyabr səfər gününə həsr olunan tədbir keçirildi. Tədbirdə çıxış edən Xarici İşlər Naziri Ceyhun Baramov bildirdi ki, artıq 2 ildə Azərbaycan xalqı bayramı fərqli duyğularla qeyd edir. 8 noyabr tarixi parlaq səhifə olaraq xalqın qürur mənbəyinə çevrilib. XİN başçısı qeyd etdi ki, 3 tərəfli bəyanat imzalandıqdan sonra Azərbaycan dərhal sənədi icrasına başladı. Azərbaycan tərəfi Beynəlxalq Qızıl Xaç təşkilatının iştirakı ilə sürtməlamlarla bağlı və o cümlədən Ermənistan hərbiçiləri ilə ünsiyyətə quraraq bu müddət ərzində 1700-dən artıq Ermənistan erməni hərbiçilərinin cəsədini qarşı tərəfə vermişdir. Birinci Qarabağ müharibəsi dövründən 4000-ə yaxın Azərbaycanlıların taleyi barədə heç bir məlumat yoxdur və 30 il ərzində demək olar ki, bu sahədə qarşı tərəfdən heç bir məlumat əldə etmək mümkün olmamışdır. Danışıqlar trekində demək olar ki, dərhal Azərbaycan tərəfi həm ən yüksək səviyyədə sülh danışıqlarına başlamasına açıq olduğunu bəyan etdi. Eyni zamanda delimitasiya prosesinə 30 il ərzində iki dövlət arasında mövcud olmayan rəsmi beynəlxalq səviyyədə tanınmış dövlət sərhədinin delimitasiya prosesinə başlaması təşəbbüsünü irəli sürdü. Yaradılmış üç tərəfli nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı komissiyada ilk gündən çox fəal iştirakını təmin etdi və bugünkü günə kimi də bu iştirak davam edir. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov Beynəlxalq Ədalət Məhkəməsinin Azərbaycanın mövqeyini dəstəklədiyini və Ermənistanın vəsadətini rədd etdiyini qeyd etdi. Ermənistan tərəfinin əsas nail olmaq istədiyi məsələ nə idi? Azərbaycan ərazisində saxlanılan və Azərbaycan ərazisində üç tərəfli bəyanatın imzalanmasından sonra terror fəaliyyətindən məşğul olan Azərbaycan müvafiq qanunvericilik aktlarını pozan və təxribatçı fəaliyyətə görə Azərbaycan məhkəmələri tərəfindən cinayət məsuliyyətinə cəlb edilmiş şəxslərin qeyd şərtsiz olaraq azadlığa buraxılması məsələsi. Azərbaycan həmin dinləmələr zamanı öz mövqeyini əsaslandırmışdı və 7 dekabr 2021-ci ildə qəbul edilmiş müvəqqəti qərarlar, onlardan biri məhz Ermənistanın həmin vəsatətinin bir mənalı olaraq rədd edilməsi ilə bağlı idi. Tədbirdə həmçinin vurgulandı ki, beynəlxalq səviyyədə Ermənistana qarşı müvafiq hüquqi addımların atılmasına başlanılıb. 2021-ci ildə Avropa Məhkəməsində Azərbaycan tərəfindən ilk iddia qaldırılıb. Həmin iddialar 1-ci Qarabağ müharibəsi, işğal dövründə olan hüquqi pozuntular, eləcə də vətən müharibəsi və ondan sonrakı dövrlərdəki təxribatlar əhatə edir. Bundan başqa, rəsmi Bakı minalarla bağlı da şikayətlər verib.